Şərti formatlamanın növbəti 2 alt menüsünü izah etmək üçün biz cədvəl daxilində olan və yaxud da aralıq daxilində olan formatlamanı silməliyik. Yoxsa düzgün anlaya bilməyəcəyik, çünki orada sıralama mövcuddur və yaxud da formatlamalar ikisi də eyni anda baş verdiyi üçün biz qarışıq bir vəziyyət yarandığı üçün çox şeyi də dərk edə bilmərik. Bunun üçün aşağı hissədə yerləşən bu 3 əmr vardır. Bu barəsində biz şərti formatlamanın son dərsinin sonunda qısa olaraq danışacağıq. Bizə silmək lazım olan zaman şərti formatlamaları biz bu hissədə Clear Rules bölməsinə gəlirik və burada Selected Cells, yəni seçdiyimiz aralıqda formatlamaları, şərti formatlamaları silirik. Entire Sheet, bütün worksheetdə olan formatlamaları, şərti formatlamaları silirik və yaxud da This Table, hər hansısa bir cədvəlin bütün şərti formatlamaları silirik. Biz isə bu worksheetdə olan bütün şərti formatlamaları silirik. Şərti formatlamanın növbəti alt menyularından biri Color Scales'dir. Color Scales, yəni rəng şkalası, dəyərləri rəng spektri ilə boyayır. Burada biz 3 rəngdən istifadə edə bilərik və yaxud da 2 rəngdən istifadə edərək diapazonu formatlaya bilərik. Deyək ki, biz burada 2 rəngdən istifadə edək, green və white, yaşıl və ağ. Gördüyünüz kimi, indi isə aralığı düzgün seçməmişik. Aralığı düzgün seçək və formatlamanı edək. İndi isə cədvələ filtr verək, Ctrl-Shift-L vasitəsilə cədvələ filtr verib, deyək ki, ədədləri azdan yuxarı doğru sıralayaq. Gördüyünüz kimi, aşağı dəyərə sahib olan ədədlər ağ rəngdə, ən yuxarıya doğru getdikcə isə yaşıl rəngdə rənglənməyə doğru gedir. Və rəng keçidində özünüz gördüyünüz kimi ağdan yaşıla doğru tündləşmə gedir. Şərti formatlamanın növbəti alt menüsü Icon Sets'dir. Hansı ki, biz ikon dəstələri vasitəsilə xanalarda ikonları status göstəririk, kateqoriyalara ayıra bilirik. Directional vasitəsilə biz oxlarla ədədlərin hansı bir statusa sahib olduğunu göstərə bilərik. Shape'lər, yəni fiqurlar vasitəsilə dediyimiz kimi yenə hansı kateqoriyalara aid olduğunu bilirik, yuxarı, aşağı və yaxud da orta dəyərlərə. Indicators vasitəsilə biz ədədləri işıqlarla, bayraqlarla və s. işarə edə bilirik. Ratings vasitəsilə isə biz ulduzlar, reytinglər vasitəsilə biz ədədlərin hansı dəyərə sahib olduğunu seçə bilərik. Alt menyular barəsində bu qədər. Şərti formatlama alt menyularının növbətçisi New Rule'dır, yəni yeni qayda. Bu, digər şablon formatlardan fərqli olaraq bizə daha geniş imkanlar təqdim edir. Hansı ki, biz burada şablon formatların aşağı hissəsində göstərmişdik ki, More Rules. New Rules də bizə həmin pəncərəni açır və bizdə formatlamada, şərti formatlamada daha çox imkanlar yaradır. Burada tipik qaydalar deyək ki, var. Format as cells based on their values. Xana daxilindəki dəyərdən asılı olaraq ona rəng şkalası 2 və yaxud da 3 tür rəng şkalası ilə formatlayırıq və yaxud da data barlarla, mini barlarla və yaxud da ikon dəstələri ilə biz həmin xananı formatlayırıq. Aşağıda görsənirsə, Format Cells, Only Cells Their Contain. Format deyək ki, xana nəyə etibar edir? Əgər dəyərləri etibar edirsə, hansı dəyərlər aralığında, məsələn, burada between, not between, dəyərlər arasında olmayan, bərabərdir, bərabər deyil, böyükdür, kiçikdir, böyük və bərabərdir. Bunlardan istifadə edərək biz formatlamanı həyata keçirdə bilərik. Format only top or bottom ranked values. Biraz əvvəl biz göstərdiyimiz kimi, hansı ki, ən çox dəyərə sahib olan 10 və yaxud da 5 xanaları seçirik. Buradan faizi ilə də qeyd etmişdik. Növbəti tipik qayda Format only values there above or below average. Yuxarı deyək ki, bərabərdir və yaxud da aşağı bərabər və digər variantlarla şərti formatlama edə bilərik. Format only unique or duplicate values. Yəni, təkrarlanan dəyərlər və unique, yəni bənzərsiz dəyərlər formatlanır.
Ən az sonuncu isə use a formula to determine which cells to format. Yəni bu tipik qayda ilə biz hər hansı bir aralıq daxilində olan dəyərləri formula ilə formulanın verdiyi şərtə əsasən formatlaya bilərik. Şərti formatlamanın növbəti alt menyuları Layer Rules. Biraz əvvəl bunlar barəsində danışdıq. Hansı ki biz seçdiyimiz aralığa daxil olan şərti formatlamaları və yaxud da bizim olduğumuz worksheet üzrə şərti formatlamalar və yaxud da bizim olduğumuz cədvəl üzrə şərti formatlamaları silmək üçün Clear Rules-dən istifadə edirik. Aşağı hissədə Manage Rules, yəni qaydaları idarə et alt menyusudur. Bunu vurduğumuz zaman bizdə Conditional Formatting Rules Manager pəncərəsi açılır. Biz burada qaydaları seçib bunu silə də bilərik və yaxud da yenidən tənzimləyə bilərik və yaxud da yeni bir qayda əlavə edə bilərik. Şərti formatlamalar haqqında bu qədər.